Zəhra, bu evə oturum Zəhra. Sənin yasında özüm gəlin pulsuz ehsan deyim Zəhra. Üç dənə mərasimim var, üçün də mən yola verim Zəhra. Deyim. Suyu bir de iç. Suyu bir de iç. Get tokamı getir. Tokam. Быстро, пожалуйста. Uşağın biraz rusqa yazışını da Azərbaycanca bilmir. Mənim günümə baxdı. Camatın qızı şəhərə gedirək. Ayı budur uşağın yanında. Nənün dəppədi, nənümə dəppədi. Dinən anu, anu, anu. Çiçim ayı, çiçim ayı. Deyən elə bil biz millət döyürüdü uşaqların yanında. Hə? Mən dedim ayıb oldu. Hə? Dədəsini oxşamış, nəsini oxşamış, cındır köpəyin uşağı deyən siz dörsünüz də mənə. Mən heç eşitməmişəm ki belə şeylər ailələrdə. Mənə çatanda hamımız mədəni olduz. Sizin uşaqlarınız la ilahe illallah, Muhammedun Resulallah. Ancaq bundan danışırlar. Çatın mənə gələndə mədəniyyətə, qiriyyətə. Mən necə varam eləyəm, efirdə özümü anormal kimi aparmıram. Efirdə istəsəm özümü elə mədənə apararam, başıma and içərsən. Həyatda necə davranaram, sonra burada belə davranaram. Bəziləri kimi uşağın başına burada sağal çəkib gedib qıraqda çırpmıram. Başa düşdün, nə demək istəyirəm? Analar var ki, burada səhər pampers qoyurlar, bir də gecə dəyişirlər. Yadlarına şöyür ki, uşağa pampers qoyurlar. O da iyi verib, iyilənəndən sonra. Gəlb indi burada, mən analıqdan dərs deyirəm. Burada moderator kimdir səssiz atır? Kim var burada moderator? Kimdir burada moderator? Mən kimi qoymuşam ki moderator? Pux yemişəm. O! O burada nə atdırır? Çıxartmışdım baxı mən o xəstəni burada. Az.